Yevlax rayonunda vətən müharibəsi dövründə ermənilərin atdığı kasetli bomba qalığın partlaması faciəyə səbəb olub. Unikal xəbər verir ki, hadisə rayonun Aran qəsəbəsində baş verib. Qəsəbə sakini 1996-cı il təvəllüdlü İsmail Mikayılov qəsəbənin otlaq sahəsində qoyun oturarkən ərazidəki şübhəli əşyaya toxunub. Nəticədə həmin əşya partlayıb və o aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə dərhal polis və prokurorluq orqanlarının əməkdaşları gələrək hadisə yerinə və meyitə baxış keçirilib. Faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət işi başlanılıb.